Nəvin bəy, Azərbaycanda hər il gül bayramı keçirilirdi, amma bu il bu baş tutmayacaq. Sizcə səbəb nədir? Birinci oğlum, gəl ələvə bayramlardan danışaq. Mən Sovet dövrünün məhsuluyum da. Sovet dövründə doğulmuşam, Sovet məktəbində oxumuşam, pioner olmuşam, komsomol olmuşam və ilaxır. Biz bayramlar keçirmişik. Leylin anadan olma günü, Leylinin anadan olan günü İməclik bayramı, Böyük Oktyabr Sosial İnqilabı, ondan sonra 1 May bayramı, qələbə və ilaxıra. Mənim aləmimdə mən gözümü açandan, enmək, qalxmaqla, yəni bəzən çox güclü, bəzən çox zəif keçirilən bayramların içində daimisi və əbədisi, yəni qiyamət gününə qədər, mən müsəlman bayramlarından deyirəm, müqəddəs Ramazan ayının axırında Uraza bayramıdır, müqəddəs Qurban bayramı bayramıdır. Bunlar həmişə keçirilir. Eyni şey yox, amma bu indi gül bayramıdır, qul bayramıdır, nə bilim nə bayramıdır, bunlar ötəri bir şeylərdir. Yəni, yaxşı olar ki, millət öz mənəviyyatı ilə, öz əxlaqı ilə, öz təhsili ilə, öz səhiyyəsi ilə fəxrləsin. Bizim indi ölkədə mən çox istəyərdim ki, indi prezident 7-liyə seçilibdir. Nə bilim, indi mən ondan sonra, bundan sonra prezident olanda ölən bir şeydir. Prezident fikir versin, ölkəmizdə təhsil pis gündədir, səhiyyə pis gündədir, ədliyyə heç deyiləsi deyil. O hakimlər oldu, bəlkə hakimlərin içində yaxşıları var deyə bilmərəm. Amma yaxşına rast olmamışam. O hakimi abanı gəlib oturub orada Azərbaycan Respublikasının adından hökm edirən demək ayıbdır. Ona ayıbdır. Çünki prezident aparatından gələn sifarişi orada hökm kimi oxuyur. Bu dəhşətdir. Bax, prezident bunlara fikir verməlidir. Mən nə kimisə prezidentliyə dəvət eləmir, nədir, təqdir eləmirəm. Kimisə prezidentlikdən salmaq istəmirəm. O da fikrim yoxdur. Amma o kresloda oturan və Allah o qoltuğu, türk qardaşlarımızın dilində desək, qoltuğu ki, İlham Əliyevə nəsib eləyibdir. Qardaş, xeyrə işlə də. İlham Əliyevin ətrafında onu istəyən bir adamı da görmürəm. Biz dövlətimizi sevməliyik, torpağımızı sevməliyik, konstitusiyamızı sevməliyik, qanunların aliliyinə baş əyməliyik. Prezidentlər gəldi gedər də, bax bu prezidentin atası Heydər Əliyev 69-cu ildə Azərbaycan Respublikasının birinci katibi vəzifəsinə gələndə mənim 26 yaşım vardı. Cavan oğlandım, bax bu inşaat üstündə işləyirdi. Təsəvvürləyəcən, Heydər Əliyev haqqında əfsanələr başladı danışılmağa. Heydər Əliyev qarpız maşınında oturdu, rüşvət alan qayını tutdu. Belə-belə getdi. Həmin Heydər Əliyevə qəhrəman xalqı, onda ümumilli lideri döydü. Azərbaycan xalqının qəhrəman oğlu deyirdi. Bir dənə qızı, sosialist əmək qəhrəmanı almışdı. Ona yaltaqlanıb, onun əlini yox, əyağının tozunu silməyə, növbəyə duranların 91-ci ildə Heydər Əliyevə necə təhqiramiz sözdə dediyim mən şahid olmuşam parlamentdə. Yeri düşəndə də mən onu müdafiə eləmişəm. Yəni, bir günləri İlham Əliyev bir il hakimiyyətdə olan Cəfə Musavat hakimiyyətini yıxı sürüyür. Təsəvvürləyirsən, bizim səhvlərimiz də olub. Amma biz iş də görmüşük axı. Bax, mən olduğum dövrdə sıfırda olan Müdafiə Nazirliyini qaldırdıq. 164 il Azərbaycanı təpi altında əzən. Azərbaycan cümhuriyyətini, demokratik cümhuriyyətini işğal edən. Heydər Əliyevin şərəfinə abidə qoydurduq 11-ci Qızıl Ordunun xələflərini və Rus Sovet ordusunun bütün əsgərlərini Azərbaycandan çıxartdıq. Azərbaycan ərazisinin Dağlıq Qarabağın ümumiyyətlə 52%-ni azad elədik. Ordunun təməlini qoyduq. Özü də unutmayın, indi yekə-yekə danışırlar. Biz düzülü qoşulu ölkə almamışdıq. Azərbaycan müstəqil dövlət deyildi ki, SSRİ üçün bir nəhəncin bir bölcəsi idi. O da 85-ci ildən dağılmağa başladı sürətlə. Ondan əvvəl də dağılmağa başlamışdı, ta Xruşov gələndən. Amma onda sürət aldı. Onda viran qalmadı. Bizdə elə bir müəssisə yoxdur ki, istehsal müəssisəsi.
xam maldan başlaya ta son məhsula özü buraxa. SSRİ elə prinsiplə qurulmuşdu ki, bir hissə uzaq şərqdən gəlirdi, bir hissə Gürcüstandan gəlirdi, elə quruludur belə, hamı bir-birinə əlaqəli idi. Biz elədik, səhvimizlə, düzdən elədik. İndi İlham Əliyev həmin o dövrdə işləyənləri zibil də adlandırır. Əvvəla prezidentsən, məni niyə zibil adlandırırsan? Mən onun əksini də deyə bilərəm. Amma prezident kreslosuna, dövlətimizin başçısının adına hürmət eləyirəm. Eləndir. Üzür istəyirəm, sözümü kəsməyin. Həmin şeydə. Amma indi İlham Əliyev 16-cı ildir prezidentdir, bilavasdır. 25 illik rejimin bilavasdır 16-cı il rəhbəridir. Buyurun ortaya qoyun. Qarabağda nə eləmişsiniz? Ordunun quruculuğunda, bəli, deyiz 30 milyard pul xaçlanıb, gözəl. İndi bax, bugünləri tez-tez danışıl, Paşinyan gəldi, nə deyək, Paşinyan yox, Abizyan da gəlsə, ermənilərdən biz heç bir şeyi ala bilməyəcək müharibəsiz. Bu millət yox, bu millətin başında duran xəstə ziyalılar Türk dünyasının, Azərbaycanın düşmənidir. Biz bu donuzu, bu darıdan, bu torpaqdan döyə-döyə çıxartmalıyıq. Mən bunu deyirəm. Mən nə müxalifəti, nə iqtidarı təqdir eləmirəm. Bir gün Ali Baş Komandan kimi əmir versə, mənim 75 yaşım var, silah atmağa gücüm çatmasa, sizin kimi döyüşən oğlanların geyidib paltarını yumasam, mənə haram olsun. Mən bu torpağın oğluyam. Bax, mənə olunmayan zülüm olmayıb. 11 ay nazir işləmişəm, 25 ildə dalımda danışırlar. Halal xoşlar olsun. Amma özləri elədiyini görsünlər, neyin eyiblər. Nə qarıbdılar. Amma yenə də torpağım məni bax Amerikadan tutmuş, bütün qərb ölkələri dəvət eləyibdir. Gəl burada yaşa. Qoyun pəyəsində, toğuq elində yaşayaram müqəddəs torpağımda. Heç keçir. Amma çox xahişləyirəm. Xaricdə yaşayan, bezi pulardan gedən insanlar məndən inciməsin. Mən onlara baş əyirəm. Onlar çox böyük insanlardır, onların içində vətənimiz üçün yanan, vətənimizdən ötü canlı verməyə hazır olan insanlar var. Yəni, mənim bu sözümlə, mənim də bu xarakterim var da, mənim bu psixologiyam var. Siz təsəvvür edin, bir insan haqqında nə boyda haqsızlıq olar? Mən 11 ay nazir işləmişəm, özə mənə tutub 12 il yatdırıqlar həbsxanada. Mən təqayüdə çıxanda, siz təsəvvür edirsiniz, mən təqayüdə çıxanda, Nazirliyə məktub yazdım ki, mənə bir dənə arayış verin ki, mən nazir olduğum dövrdə nə qədər aybağı məvacib almışam ki, onu verim. İndi köhnə Müslüm, Səlim Müslüma ki, ay qardaş, budur, mənə nazirlikdən rəsmi məktub gəlib. Sabah istəyirsiniz, kopyasını verim sizə, sürətini. Hörmətli Rəhim müəllim, sizin nazir işləməyiniz haqqında burada heç bir sənəd yoxdur. Canım, bəh, mən niyə tutmuşdunuz? Bax, elə şeylər var ki, bu iyrən, bir-birsiz iki rah hissi doğurur insanlar. Mən bu torpağın oğluyum, tənqid eləyəndə elə bilirlər ki, mən ölkədə bu hökuməti yıxmaq istəyirəm. Mən bu hökuməti, hakimiyyət, rejim özü-özünü yıxmağa gedir. Hansı naziri tərpədirsənsə, bax, sizin dediniz də, işdən çıxartdı. 12 il yiyib dağıdıb, özü ən aşağı yiyibdir deyəndə 2 milyarddan söhbət gedir. 2 milyard bilirsən nə deməkdir? 2 milyard 20 ton deməkdir. Deməli, indi bunu çıxardıb başqasını qoymayla buna, qardaş, islahat demirlər. Bu islahat deyil. İslahat köməl, islahat olmalıdır təhsildə. Müəllim rüşvət almamalıdır. Müəllim rüşvət alırsa, onun getirdiyi bütün gözüm gördüyümüz mütəxəssislərin hamısı rüşvətdar olacaq. Bir ölkənin ki, səhiyyə nazircədə Almaniyada özünü müalicə etdirər. Hansı səhiyyədən danışmaq olar? Mən bunu deyəndə deyirlər, Rəhim Qazıyev, xeyr, mən müxalifəçi deyiləm, mən Azərbaycan xalqı üçün canımı verməyə hazır olan adamam. Kim də mənim əlimə danışırsa, nə bilim, Şuşa geçsə başına güllə vurarım. Mən olanı qoymuşam YouTube-a, Allah video çıxardan, dədəs. Kimdə varsa o çıxardıb qoymasa, ona haram olsun. Mən də gəlib hamının qarşısında, hamıdan üzr istəyib, bir dəfəlib cəmiyyətdən təcrid olunmasam, mənə haram olsun. Biz bu milləti, bu dövlətimizi saxlamaqdan ötürü pisi tənqidləməliyik, yaxşını təqdir eləməliyik. İndi deyirlər, bax, biz idman yarı gözəl, formala bir keçirdik, eləmi? Sana qurban olum, gəlin gedək 19-cu əsrdən Xudayar bəylərin tikdirdiyi tövlədə
rayon və kəndlərdə məktəblər var. Doğum evləri var. Səhiyyə məntəqələri var. Bəs bizə yaraşarmı? Gedib Fransada kilsə təmir eləyən ölkə. Azərbaycanda 19-cu əsrdən qalma tövlədə məktəbdə dərs keçsin. Bu yaxınlarda Allah ruhlarını şad eləsin. Sabirabadda pambığa aparırlar lafet ilə, Allahız olsun, özünüzün altında 10 milyonluq maşınlar var bronlu. Bə onları niyə gedir? İndi lafetdə gedən vaxtı. Bax, mən bunu deyəndə indi bəlkə də sabahdan təzərdən gəl mənim qoluna tutub, apab 10-15 tutqada verəcəklər, versinlər. Mən bu torpaqdan ötürü, haqqı deməkdən ötürü ölümə hazıram və deyəcəm. Mən istəyirəm, vətənimi istəyirəm, torpağımı istəyirəm. Erməni kimi şərəfsizin qarşısında başı aşağı gəzmək istəmirəm. Unutmasınlar, 11 ay nazir ilə işlədiyim dövrdə mən yenə deyirəm, nazir gələndə inanın Allaha, bir dənə hərbi təlim keçmiş tabur yox idi. Yəni, rota yox idi. O rotanı silandırmağa silah-süsat yox idi. Mənim otmağa müstəqil bina yox idi. Biz onu elədik və qeyrətli babalarımızın qanı canı hesabına gəldik ordunun birliyi ərəfəsində, oktyabr ərəfəsində düz Xan kəndinin 8-10 kilometrliyində dayandıq. Rəhim Qazibin istedadı döydü. O bizim qeyrətli balalarımız idi. Erməni tüpürmüşdü dabanını qaçırdı. Mən yenə də bugünləri prezident seçilən İlham Əliyevə diqqətli olmağı və öz vətəndaşını təqdir eləməməyə çağırıram. Biz gəlin görək, sizin ətrafınızda olan adamlardan hansı bu Azərbaycan torpağının azadlıq uğrunda bir gün mübarizə aparıbdır. Siyavuş aparıbdırmı? O birləri aparıbdırmı? Yekə-yekə danışırlar. Gəlsinlər, oturaq da. Biz bir millətin övladı deyilik. Bir də məli araşdıraq, erməni kimi şərəfsizin qarşısında baş aşağı gəzməyək. Və bir günlə Paşinyan gəlibdir. Nə olacaq deməyək. Paşinyan gəlsin, bizim qavamızda diz çöksün. Bizim buna gücümüz, qüdrətimiz var. Bir birliyimiz yoxdur. O birliyi əldə eləyib, Allah and olsun, qısa müddətdə ermənini diz üstə çökdürərik.